Salam dəyərli izləyicilərimiz, artıq 3-cü səfərimizdir ki, Zaqatala şəhərində yerləşən Lifestyle klinikasında Bakıya bizim mərkəzimizə gələ bilməyən, xroniki ağrılardan əziyyət çəkən insanları burada qəbul edirik. Çox insanlar var ki, məni görüncə sanki xoşbəxt bir gün olaraq qəbul edir. Nədən? Çünki uzun illər ki, bu ağrılardan əziyyət çəkir. Bizim gördüyümüz işləri televiziya ekranlarından, sosial şəbəkələrdən izləyir, amma təəssüf ki, Bakıya gələ bilmir yanımıza. Məhz bizim işimiz o insanların yanına gəlməkdir. Şükürlər olsun, çox saylı insanları qəbul elədik. Çox insanların həqiqətən diz ağrılarından, çanaq oynaq ağrılarından, əzələ ağrıları, sinir ağrıları, yırtıq səbəbindən olan ağrılar, baş ağrılarından olan insanları qəbul etdik, pasientlərimizi və prosedurlar icra etdik. Həm oynaq daxilinə, həm kök hüceyrə prosedurunu icra etdik. Onurğada olan osteoxondroz səbəbindən blokadalar etdik, əzələ ağrılar səbəbindən bloklar etdik. Şükürlər olsun və bir çox insanlara da medikamentoz müalicələrdə təyin etdik və bu prosedurların davamı olaraq inşallah düşünürüm ki, biz yenə də gələcək, bizə yetişə bilməyən, bu tarixlərdə bizə müraciət edə bilməyən insanlar növbəti səfərimizdə də inşallah sizi gözləyəcəyik. Lifestyle klinikası bizim tələblərimizə cavab verən Zaqatala şəhərində olan ən öndə gedən klinikalardan biridir. İnşallah sizin də xroniki ağrılardan şikayətiniz varsa, narahatlığınız varsa, növbəti görüşümüzdə sizin də ağrılarınızı azaltmaya hazıram. Təşəkkür edirəm diqqətinizə görə.